Azərbaycanın xalq artisti Ramiz Əzbəyli vəfat edib. Bakı Xəbər TV xəbər verir ki, bu barədə onun yaxınları məlumat yayıb. Qeyd edək ki, tanınmış kinorejissor bir neçə gün əvvəl koronavirusa yoluxmuşdu. O, Zığ qəsəbəsində yerləşən modul tipli xəstəxanada müalicə alırdı. Həkimlərin səylərinə baxmayaraq, xalq artistinin həyatını xilas etmək mümkün olmayıb. Bundan əvvəl Ramiz Əzbəyli 3 dəfə insult keçirmişdi. Onun ayaq barmaqları amputasiya edilmişdi. Xatırladaq ki, Ramiz Əzbəyli 1948-ci ilin iyulun 20-sində Bakı şəhərində anadan olub. Allah rəhmət eləsin. Turan Mahmudov, Baş Xəbər TV.